Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri 2-ci Milyonərlər məhəlləsində 2 mərtəbə 6 otaq paket kupça tam təmir, geniş həyəti, geniş otaqları olan kürsülü, qoşa daşla tikilmiş əla bir həyət evi çəkib sizə təqdim edirəm. Evimizin həyətidir. Qəşəng səliqəli həyəti var, tam təmir olunubdur. Yer əla bir yerdir, məktəbə yaxındır, hündür və quru bir ərazidir. Bu hissələr istipoldur. Ümumi 6 otaqdan ibarətdir. Birinci mərtəbədə qonaq otağı, mətbəx, yataq otağı və sanuzel. İkinci mərtəbədə 4 yataq otağı və bir sanuzeldən ibarətdir. Qiymət çox münasib bir qiymətdir. Real alıcıya evə baxandan sonra yerindəcə razılaşma olunacaq. Deməli, qonaq otağını çəkib sizə təqdim elədim. Burada yerləşir bizim geniş, iri bir mətbəximiz. Təmirin görürsünüz tam qaydasındadır. Dörd bir tərəfi qoşa daşdır. Torpağın və evin çıxarışı var. Paket kupçalıdır. Birinci mərtəbənin foyesinin genişliyi, otaqların genişliyi əladır. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxdıqda burada bizim bir yataq otağımız. Bir daha qeyd edirəm, dörd bir tərəfi qoşa daşdır, paket kupçalıdır. 125 min manatdır. Real alıcıya evə baxandan sonra yerində endirim olacaq. Dəyərli izləyicilər, bizdə satışda bundan başqa istər həyət evi, istər bina evi mənzillər mövcuddur. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.